atalar və oğullar. Ata körpə çağında oğlunu açır qucaq. Oğul öz atasını sayır yeganə qoçaq. Oğul öz atasını sayır zülmətə çıraq. Sonra illər dolanır. Atalar da qocalır. Ataya qulluq edən hər bir oğul ucalır. Ata qocalan zaman oğluna sığınaraq sayır oğlunu dayaq. Bəzən heç qocalmamış ata köçür həyatdan. Oğlu həmin saatdan atasızlıq yaşayır. Oğlu həmin saatdan qəm yükünü daşıyır. Danışım bugün sizə bir atayla oğuldan. Danışdığım fərqlidir rəvayətdən, nağıldan. Çünki danışdıqlarım doğrudur, yalan deyil. Ata mərd, oğlu qazi. Bu yalan olan deyil. Həmin ata dediyim, rəhmətin dilədiyim qədim Şirvan elindən olan Ağamir kişi, mərdlik olub vərdişi. Zəhməti ilə yaşayıb zəmanəni, gərdişi. 4 oğul atasıydı. Verib onlara önəm, ata oğullarına, oğullar atasına bağlı olubdu möhkəm. Elmir, İlkin və Adil, bir oğlu da Mirağa. Mirağanın adını çəkən zaman elə bil, bitməz kədər, qəm qonur dərhal dilə, dodağa. Elə bir yerdir dünya, pis qarışıb yaxşıya. Yaxşı qarışıb pisə, baş verir bir hadisə. Baş verərkən hadisə, bizim Ağamir kişi dəyişir dünyasını. Növbəti bir ölümə, növbəti bir itkiyə, yenə bu fani dünya qoyur öz imzasını. Torpağa tapşırılır Mirağanın ad günü. Mirağa tək oğlun dönür bitməz qəminə, ömrünün ən şad günü. Sonra bir müddət keçir, başlayır müharibə, vətən müharibəsi. Yayılır hər tərəfə top səsi, mərmi səsi, leysan yağışı kimi yağan hər güllə səsi. Qarabağ torpağına yenidən həyat verir döyüşən oğulların, igidlərin nəfəsi. Mirağa da döyüşür. Qəlbindəki sevgini vətəni ilə bölüşür. Gözəl yaşaya bilmir öz cavanlıq çağını, itirir ayağını. Sonra bir müddət keçir, cavan yaşda Mirağa, artıq qazi Mirağa dünyasını dəyişir. Şair təxəyyülüdür, belə edirəm xəyal. Mirağa axirətdə tapa bilibdi macal, atasıyla görüşüb. Sevinərək bölüşüb, illərdir gizli qalan bütün duyğularını, nakam istəklərini, nakam arzularını. Mütləq deyib, atacan, sənə layiq olmuşam. Xalqın hafizəsində igid kimi qalmışam, qazi kimi qalmışam. Mütləq deyib, atacan, şükür qovuşdum sənə. İgidliyi, mərdliyi sən öyrətmisən mənə. Sənin öyrətdiklərin inan olmayıb hədər. Mən bacardığım qədər bütün cavanlığımı həsr elədim vətənə. Gəlmişəm, yanındayam, məzarımız yan-yana. Ata, tanınmışam mən bütün Azərbaycana. Nahid, unutma çalış heç zaman Mirağanı. Nahid, unutma çalış heç zaman Mirağanı. Ömrüm boyu vəsf elə qəhrəman Mirağanı. Ömrüm boyu vəsf elə qəhrəman Mirağanı. Allah rəhmət eləsin.